Respublikamızda Təhsil Nazirliyinin tabeliyində 114 ilk peşə ixtisas təhsil müəssisəsi var ki, onlardan biri də 1969-cu ildən Lənkəranda fəaliyyət göstərən peşə liseyidir. Burada müxtəlif sahələrdə çalışmaq üçün peşəkar kadrlar hazırlanır. Son bir ildə liseyin uğurları atmaqla yanaşı, təhsil müəssisəsinə daxil olan şagirdlərin də sayı artıb. Burada təhsil alan 300 şagirdə 7 ixtisas üzrə peşə sirlərini 16 müəllim tədris edir. 50 ilə yaxındır fəaliyyət göstərən Lənkəran Peşə Liseyi bu il tədrisinə yeni ixtisaslar əlavə edib. Yeni tədris ilində bizdə bitkili üzrə çatçılıq, sitrus, baramaçılıq, xalçaçılıq və geniş profil traktorçu, avtomobil kimgəri üzrə yeni ixtisaslar nəzərdə tutulur. Lənkəran Peşə Liseyinin bir ilə yaxındır həyata keçirdiyi uşaqlardan uşaqlara sosial layihəsi çərçivəsində liseyin qaynaqçı qrupunda təhsil alan şagirdlər dərsləri zamanı hazırladıkları yeləncəkləri rayonda yerləşən körpələr evi və bağçalarına hədiyyə edirlər. Liseyin direktoru Afər Kərimov deyir ki, belə bir təşəbbüsü artıq 7-ci dəfədir ki, imza atırlar. Kollektivimin ardından, balaca fidanlarımızın ardından Peşə Liseyi məktəbinin şagirdlərinə öz təşəkkürümüzü bildiririk. Bu hədiyyə bizim körpələrimiz üçün gözəl bir hədiyyə oldu. Bununla yanaşı liseyin həyatında mütəmadi gördükləri işlərin qiymətləndirilməsi üçün tələbələrin əl işlərindən ibarət sərgi təşkil edilir. Fermer qrupunun tələbələri isə liseyin tarixində ilk dəfə olaraq sözü gedən qrupun dərslərini əyani olaraq özlərinin yaratdığı istixana şəraitində aparırlar. Mən birinci ildir ki, fermer qrupunda təhsil alıram. Burada istixanada birinci ildir ki, biz xiyar əkirik. Liseyi üçün Fransa istisalı olan yük avtomobili avtosimulyatora da gətirilib. Bu ölkədə Bakı və Qəbələdən sonra 3-cü simulyator olacaq. Bunun üçün artıq xüsusi otaq da ayrılıb. Liseyin balansında olan və uzun müddətdir istifadəsiz qalan yük avtomobilləri tələbələrin iştirakı ilə tam təmir olunub. Avtomobil yığıb sökməyi təmir edirik. Traktoru söküb yığmışıq şagirdlərimizlə. Mən düz uşaq vaxtında həvəsim vardı və arzuma çatdım burada. Təhsilimi alıram. Liseydə ilk dəfə yaradılan aşbazlıq qrupunun tələbələri burada istər praktiki, istərsə də nəzəri biliklərə yiyələnirlər. Hətta onlara Cənub mətbəxinin ləziz təamlarını hazırlamaq üçün məktəbin həyətində təndirlər quraşdırılıb. Peşə liseyinin uğurları bununla bitmir, onların daha bir uğuru isə Lənkərana gətirilən ipək qurdu qutularından liseyə də verilməsidir. Ölkəmizdə ilk peşə liseyidir ki, baramaçılığın inkişafına öz töhfəsini vermiş olacaq. Aygün Əliyeva, Vüsal Yaqubov, Lənkəran.